Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi V massivinin 9 mərtəbəli Moskva Leninqrad layihəli binanın 9-cu mərtəbəsində qanuni 2 otaqlı mənzili təqdim edirəm. Mənzilin sənədi çıxarışdır, yəni kupça ipotekaya yararlıdır. Blok daxilində yeni nəsil liftlər quraşdırılıb. Dəhliz hissəsidir. Bura yataq otağıdır. Otağın qarşı tərəfində açıq eyvan sahəsi var. İstilik sistemi mərkəzi istilikdir, qaz, su, işıq mənzil daxilində fasiləsizdir. Ətrafda məktəb, bağça, bütün növ iaşə obyektləri mövcuddur. Giriş qapısıdır. Giriş qapısından mənzilə daxil olan kimi sağ istiqamətdə saxlanc yeri nəzərdə tutulub. Ümumi sanuzel qovşağıdır. Bura isə mənzilin mətbəx hissəsidir. Mətbəxdə eyvan ara kəsməsi götürülüb. Mətbəxin sahəsi genişləndirilib. Açıq eyvana mətbəxdən giriş-çıxış var. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 9 mərtəbəli binanın 9-cu mərtəbəsində. Qanuni 2 otaqlıdır. Sənəd çıxarışdır. Mənzil 118 min manata təklif olunur.